Salam, hoş gördük değerli izleyiciler. Əməyə hörmət olaraq videonu like edib kanala abunə olmağı unutmayın. Bugün mən sizə dünya ölkələrinin məşhur markaları haqqında məlumat verəcəm. Bunu hansı ölkələrə məxsusdur, cədvəl şəklində hazırlamışam və istifadə edərsiniz. Bunlar nə ola bilər? Dünya ölkələrinin məşhur markaları. Bunlar əlimizdə işlətdiyimiz telefondan tutmuş, sürdüyümüz maşına kimi daxildir. Və hansı ölkələrə məxsusdur? Cədvəl şəklində hazır etmişəm. İnanıram ki, hər biriniz istifadə edərsiniz. Bunlar elektronik məhsullar, gündəlik məişət əşyaları, təyyarə, geyim, maşın, restoran, parfümer və aksesuar ola bilər və cədvəli göstərəcəm sizə. Bu, ölkələr üzrə dünya markalarının cədvəlidir. 16 ölkə haqqında çıxarmışam və birinci cədvəli sizə təqdimat edəcəm. Bu, ümumi cədvəldir. ABŞ, Japonya, Almanya, Çin, Fransa, İtalya və İspaniyada yerləşən məşhur markalardır. İkinci qismində isə Türkiyə, Böyük Britaniya, Cənubi Koreya, Tayvan, Rusiya, Hollandiya, İsveçrə, Avstriya və Çexiyada yerləşən şirkətlərdir. İndi isə tanıtma birinci ölkə ilə başlayaq. ABŞ dünyanın ən çox şirkətləri, brend markaları ABŞ-da yerləşir. Cədvəldə birinci General Motors yazmışam. General Motors bilirsiniz ki, məşhur maşın şirkətidir, elektronik məhsullardır və ora onun nəzdində Chevrolet, Cadillac, GMC, Buick markalı maşınlar vardır. Sonra Ford-dur. Ford maşın məhsulları şirkətidir. Mustang onun nəzdində olan bir şirkətdir. Boeing, Airbus, Accordus bu təyyarə şirkətləridir. Google. Google dünyanın ən böyük şirkətlərindən biridir. Hal-hazırda maliyyə dəyərinə görə 4-cü yerdə durur. Google şirkəti haqqında qısa məlumat verəcəm. 1998-ci ildə yaradılmışdır və bizim gündəlik istifadə etdiyimiz bir axtarış brauzeridir. Növbəti Microsoft. Microsoft cədvəldə ümumi gəlirinə görə 3-cü yerdə durur. Növbəti Facebook şirkəti. Facebook şirkəti 2004-cü ildə yaradılıb Mark Zuckerberg tərəfindən və WhatsApp, Instagram sosial şəbəkələrini də bilirsiniz ki, almışdır və öz səhmlərini genişlətmişdir. Növbəti Yahoo axtarış sistemidir. Netflix bilirsiniz ki, son dönəmlər daha çox məşhurdur. Növbəti Apple-dır, iPhone-dur. Elektronik və texnologiya məhsulları üzrə ümumi büdcəsində görə 2-ci yerdə durur. Növbəti Amazon axtarış şirkəti, Intel, Nvidia, IBM. Bunlar elektronik məhsullardır. eBay bu axtarış sistemidir. YouTube sosial gündəlik istifadə etdiyimiz sosial şəbəkə. Wish axtarış sistemi, McDonald's, Walmart, KFC bunlar restoranlar şəbəkəsidir. Walmart 1963-cü ildə yaradılmış pərakəndə ticarət təşkilatıdır. 2018-ci ilin statistikasına görə 500 milyard dollarla dünyanın ən böyük şirkəti sırasına adını yazdırmışdır. Növbəti Fossil'dir. Subway, Herbalife, Nike, Reebok, Calvin Klein, Vans, Reddit, Markay, New Yorker. Bunlar geyim, aksesuar şirkətləridir. Hilton otellər şəbəkəsidir. Hilton 1919-cu ildə yaradılmışdır və dünyanın 91 ölkəsində vardır. Həmsinin Azərbaycanda Bakı şəhərində yerləşir. Uz Polo As bu geyim şirkətidir. Növbəti isə Motorola elektronik məhsulların markasıdır. Növbəti ölkəyə keçək. Növbəti ölkə Yaponiyadır. Birinci yerdə qeyd etmişəm Toyota-nı. Toyota maşın məhsulları şirkətidir. Onun adı altında Lexus, Prado növləri vardır. Növbəti Nissan, Mitsubishi, Mazda, Honda, Suzuki, Subaru, Hitachi. Bunlar da həmçinin maşın şirkətləridir. Növbəti gəldi Toshiba, Panasonic. Bunlar elektronik məhsullardır. Canon, Epson, Sony, Sharp, Fujitsu. Bunlar da elektronik məhsullar şirkətidir. Növbəti Casio, Citizen. Bunlar əsasən geyim, aksesuar şirkətləridir. Növbəti gəldi Almanya. Almaniyada Mercedes-Benz, BMW, Volkswagen şirkətinin nəzdində Porsche, Passat,
Audi, Opel, bunlar maşın şirkətləridir. Növbəti Grundig, Bosch, Siemens, bunlar ise elektronik məhsullardır. Adidas, Puma, Hugo Boss, Hummel isə gündəlik istifadə etdiyimiz məişət əşyalarına daxildir, geyim, aksesuarlara daxildir. Növbəti slaydımız Çindir. Çində Lenovo, Xiaomi, bunlar elektronik məhsullar şirkətləri. Xiaomi bilirsiniz ki, son dönəmlər dünya bazarına keyfiyyətli yüksək parametrlərlə və ucuz qiymətlə daxil olmuşdur. AliExpress, AliExpress dünyanın ən məşhur şirkətlərindən biridir. AliExpress onlayn çatdırılma şirkətidir. Wanda, bu da axtarış sistemidir. Cherry, Jangan, bunlar maşın firmalardır. Sierra, Haier, bunlar da geyim firmalardır. Huawei, Oppo, Meizu, ZTE, Vivo, Realme, OnePlus, bunlar ise telefon şirkətləridir. Növbəti yerdə Fransa. Fransa'da Renault, Peugeot, Citroën, bunlar maşın şirkətləridir. Lacoste, Celine, Hermes, Moncler, Givenchy, Balmain, Chanel, Kenzo, Yves Rocher, LC Waikiki, Louis Vuitton, Dior, Christian. Bunlar məişət əşyaları, aksesuarlar, parfümeriya və geyim şirkətləridir. İtaliya. İtaliyada Indesit bilirsiniz ki, elektronik məhsullardır. Maserati maşın firmasıdır. Gucci, Versace, Dolce & Gabbana, Fendi, Off-White, Valentino, Squirt, Stone Island, Kappa isə əsasən geyim malları, sport idman geyimləri. Növbəti gəldi İspanya. İspanyada Seat maşın şirkətidir. Zara, Balenciaga, Mango, Oysho isə bunlar isə geyim, parfümeriya və aksesuar şirkətidir. Türkiyədə Arçelik elektronik məhsullar istifadə edən şirkətdir. Onun adı altında Beko və Vestel markaları da dünya bazarına çıxmışdır. De facto Cotton, bunlar geyim şirkətləridir. BİM, bilirsiniz ki, online, online satış şirkətidir. Mudo, Hacıoğlu bilirsiniz ki, restoranlar şəbəkəsidir. Azərbaycanda da bazarda yer almışdır. Kasper elektronik məhsullar şirkətidir. Növbəti gəldi Böyük Britaniya Land Rover. Böyük bir maşın şirkətidir və onun nəzdində Land Cruiser, Range Rover şirkətdə vardır. Burberry, Avon, Umbro isə gündəlik istifadə etdiyimiz geyim, aksesuarlar və parfümeriya şirkətləridir. Cənubi Koreyada Samsung. Samsung bilirsiniz ki, dünya bazında liderlik edən elektronik məhsullar şirkətidir. Hyundai maşın şirkəti, LG elektronik və texnologiya şirkətidir. Kia maşın şirkətidir, Fila isə geyim şirkətidir. Növbəti ölkə Tayvandır. Tayvanda Acer, Asus əsasən elektronik şirkəti və daha çox dünya bazarına notebooklar istisayla çıxmışdır. HD isə bir telefon markasıdır. Növbəti ölkə Rusiyadır. Rusiyada Faberlic bilir ki, online kosmetika və parfümeriya şirkətidir. Lukoil Petroleum şirkətidir. Vaz, Qaz, Kamaz, Naz, Maz, Uaz, Volga isə maşın şirkətləridir. Yandex axtarış sistemi şirkətidir. Anna Klasniki şirkətidir. Növbəti gəldi Hollandiya. Hollandiyada Philips bilirsiniz ki, bir elektronik məhsullar şirkətidir. Tommy Hilfiger isə geyim şirkətləridir. İsveçrədə Oriflame aksesuar və geyim şirkətidir. Tissot, Swatch, Omega isə dünyanın məşhur saat şirkətləridir. Növbəti ölkə Avstriya. Avstriyada Swarovski şirkətidir. Bu geyim və aksesuar istehsal edilən dünya bazarına daxil olub. Çexiyədə isə Şkodadır. Dəyərli izləyicilər, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Dünya markaları haqqında, məşhur brendlər haqqında məlumat verdik.